Müxafizə trolları var. Müxafizə trolları daha dəhşətlidir. Çünki hakimiyyət trolları üçün biraz mədəni yazılar. Amma hakimiyyətin trolları mədəni yazsa da müxafizətin trolları dəhşətli yazılar yazılır. Ona görə mən arzu eləməzdim. Yəni o səviyyə onlar özləri düşdülər. Çünki hər kəs dəyişə bilir, hər kəs proses dəyişə bilir, insanlar da dəyişə bilir. İnsanlar görürsən, bu düşərgədə olan insan sabah başqa düşərgədə ola bilir. Ona görə elə məsələ daha yaxşı. Dostlar, bu arada bəyənin paylaşın, xahiş edirəm. Bəyənin paylaşın və abunə olmayanlar varsa abunə olun, xahiş edirəm. Biz dünən mən elan elədim, 80 min abunəni keçmiş, artıq 81 minin də bir 200-ün aslındayıq, yəni 80 min 200-dəyik. Tezliklə 100 minə çatmalı dəyərli dostlar, ondan sonra da daha böyük auditoriya uğrunda mübarizə aparacaqız. Çünki bizim bu xəbərlərimiz çox önəmlidir. 4 dənə kanalın artıq birliyini bilirsiniz və bunun da təməlində bayaqlar siz mənə sual vermişsiniz buradakı xalq parlamentindən danışaq. Xalq parlamenti haqqında Telman bəyə söz vermədən eləcə onu mən deyim ki, xalq parlamentinin bu axşam toplantısı var, dəyərli dostlar, çox önəmli sənədlər üzərində işləyirik. O sənədlərimiz əlimizin altında hazır olan kimi biz onu durub buradan elan eləyəcəyik, hansı işlər görülməz, hansı işlər görüləcək. Amma hər halda Sevinç xanımın kanalından bazar günü yenə bir danışacaq sizlə. Ola bilsin, sabah da bilmirəm, olacaq sənədlərimiz hazır olsa, sabah da Tural bəyin kanalından danışacaq, sonra da digər kanallardan. Bunun üçün çox xahiş edirəm, bu məsələnin təbliğatı ilə sizlər də məşğul olun. Kim Azərbaycan Xalq Parlamentinin qurulmasını istəyirsə, dostlar, bunun təbliğatından geniş məşğul olun. Mən yenə də buradan çağırış edirəm. Bizim rayonlardan, o dairələrdən, 125 dairədən seçilmiş, ancaq təyin olunmamış şəxslərimizə ki, və yaxud da ki, bir dairədə ola bilər iki nəfər, hər halda səs toplayıblar, o insanlara xahiş edir ki, bəs bizə müraciət eləsən, biz onların da təşəbbüs qrupuna daxil olunmasında, yəni onların da rolu olsun, biz onların təşəbbüs qrupuna daxil edir. Dostlar, Azərbaycan anayasasına görə, konstitusiyasına görə Azərbaycan xalqının adından yalnız onun seçdiyi səlahiyyətli insanlar danışa bilərlər. Biləsiniz ki, nə İlham Əliyev, nə də bugünkü parlament Azərbaycan xalqının seçdiyi insanlar deyillər, səlahiyyətli insanlar deyillər. Hər ikisi, həm İlham Əliyev, həm də parlament saxta sənədlər və mərkəz seçki komissiyası tərəfindən təyin olunmuş, belə deyək, şəxslər və ya orqanlardırlar. Ona görə onları biz tanımırıq, tanımayacaq və biz Azərbaycan xalqının mənafi uğrunda mübarizə aparacaq və Azərbaycan xalqının deməli, bunlar tərəfindən işğal olunduğunu dünya çatdıracaq yaxın günlərdə, bizim bu yaxın vaxtlarda, yaxın zamanlarda parlamentimiz bunun üçün çalışır, dəyərli dostlar. Kim bu parlamentin formalaşmasında bizlə olmaq istəyirsə, bizlərlə bir yerdə olmaq istəyirsə, gəlsinlər, buyursunlar. Hal-hazırda 50 nəfərə yaxın bu işdə bizlə birgə olmaq istəyən tanınmış şəxsiyyətlər var.